Hər zaman yeniliklərlə diqqət çəkən Sinema Plus kinoteatrlar şəbəkəsi film həvəskarlarını növbəti sürprizlə qarşılayıb. Adı çəkilən şəbəkənin Gənclik Mall Ticarət Mərkəzində yerləşən kinoteatrında dünyaca məşhur repçi Tupac Shakurun həyatından bəhs edən film nümayiş olunub. Maraqlıdır ki, All Eyes on Me filmi Avropa premyerasından 2 gün əvvəl yerli ictimaiyyətə təqdim olunub. Film və qarşıdakı yeni işlərlə əlaqədar Sinema Plus-un direktoru Zaur Darabzadə fikirlərini səsləndirib. Artıq indiyə qədər bir çox filmləri biz dünya premyerasından 2-3 gün öncə Azərbaycanda nümayiş etmişik. Bunun üçün mən sizə bir neçə nümunə deyə bilərəm. Tarantino çəkdiyi Mənfur 8-ci filmi heç Hollywoodda hələ nümayişə çıxmamışdı, Avropada nümayişə çıxmamışdı. Biz onu 3 gün öncə Azərbaycanda nümayiş etdirdik. Ondan sonra bir film var idi, hamının sevdiyi Hobbit filmi. O da bizim premyera vasitəsilə tamaşaçılara çatdırıldı. Gələcəkdə qarşımıza bir məqsəd qoymuşuq ki, ən çox yəni sevilən, gözlənilən, reytinqli olan filmləri Azərbaycan tamaşaçısına ən az 2 gün öncə çatdıraq.